Salam. Real intervyuda qonağım Bakı Dövlət Universitetinin kafedra müdürü Professor Allahverdi Məmmədlidir ve biz Allahverdi müəllimlə tarixi ədaləti bərpa edəcək dəhlizlə bağlı söhbət edəcəyik. Xoş gəlmisiniz. Sağ olun. Deməli, Prezident İlham Əliyev mayın 10-da Naxçıvan Muxtar Respublikasına səfər etdi və bu səfər çərçivəsində təbii ki bir çox mesajlar verildi və mən istəyərdim ki elə uzun illərdən sonra Naxçıvanla Azərbaycanın digər bölgələri arasında fəaliyyət göstərəcək dəhlizlə bağlı danışaq. Bu Naxçıvan üçün nə deməkdir? Əvvəla mən Prezidentin səfəri ilə bağlı demək istəyirəm ki, bu çox böyük tarixi və əlamətdar bir səfəridir. Ve bu sefer onu gösterdi ki prezident necə öz köküne, milliliyinə necə bağlı bir adamdı ve qələbədən sonra ilk defa olarak Heydər Əliyevin doğum gününü məsələn Naxçıvanda qeyd edilməsində xüsusi bir rəmzi mənası var idi ve o ata yurduna getdi, onların qəbirlərini ziyaret etdi, babasının qəbirini ziyaret etdi vesaire insanların qəbirini ziyaret etdi ve o demek bir sıra mesajlar verdi. O siz dediniz o mesajlar barədə mesajlar verdi. Birinci növbədə Heydər Əliyev bilirsiniz ki həmin gün Lavrov Bakıya gəlməliydi və Bakıda Lavrovla görüşməliydi və o elan elədi ki artıq status məsələsi olmayacaq. Yəni heç bir ölkə ilə danışıqlar mövzusu deyil status məsələsi. Və o Naxçıvana gəlməsinin də rəmzi mənasından ibarətidir ki, məhz söhbət Azərbaycanla Naxçıvanla Azərbaycanın əsas hissəsini birləşdirməkdən gedir. Və o ora gəlməklə mesaj verirdi ki, biz hazırıq, Naxçıvan dəhlizə hazırdır. Və dəmir yol vağzalının açılışı da, dəmir yol vağzalında gələn işlərlə tanış olmaq da bunu göstərdi ki, İlham Əliyev Naxçıvanda olarkən Naxçıvanın bütün parametrləri ilə demək, həm Avropaya, həm Azərbaycana, həm digər ölkələrə inteqrasiya olmağa tam hazırdır. Yəni Naxçıvan dəhlizi açılacaq. Və Naxçıvan dəhlizinin açılması bilirsiniz ki, çox böyük perspektivlər açır. Təkcə Naxçıvan üçün, Azərbaycan üçün yox. Bilirsiniz ki, altılıq platforması haqqında söhbətlər gedir. Altı ölkənin demək burada iştirakından söhbət gedir. Onların iqtisadi cəhətdən, inkişafından söhbət gedir. Təkcə altı ölkənin yox. Avropanın İpək yolunun inkişafından, fəaliyyətinin daha da sürətləndirilməsindən söhbət gedir. Bilirsiniz ki, bu yol həm də qərb ölkələri ilə demək Azərbaycanı və digər ölkələri birləşdirmək üçün əsas vasitələrdən biri olacaq. Bu yol vasitəsilə həm Azərbaycan inkişaf eləyəcək, həm qonşu region ölkələri inkişaf eləyəcək, həm də Ermənistan inkişaf eləyəcək. Əgər bunu Ermənistan bəzən görürsən bunu dərk eləmir, hələ onlar demək dəmir yumruğun zərbəsindən hələ deyəsən ayılmayıblar. Amma onlar da dərk eləyəcək ki, bu yolun əhəmiyyəti nə qədər böyükdür. Və mən elə bir sual vermək istəyirdim ki, Prezidentin Zəngəzurla bağlı çıxışlarında dostlarımız hansı mesajları aldı, düşmənlərimiz hansı mesajları aldı? Bax, mən sizə deyim, birinci növbədə dostlarımıza mesajı mən deyim. Bəli. Dostlarımıza mesaj o idi ki, o qeyd elədi ki, bu yol tarixi bir yoldur, İpək yolunun üstündədir. Bu Çinə qədər gedib çıxacaq və bizi dəstəkləyən bütün ölkələr bundan yararlanacaq. Təsəvvür edin ki, buradan Gürcüstanda, mən bayaq dedim altılıq platformasından danışanda, Rusiyada, Türkiyədə, İranda və Azərbaycanda yararlanacaq və Naxçıvan daha geniş şəkildə inkişaf eləyəcək və burada bütün demək strukturlar var ki, o strukturlar beynəlxalq tələblərə, beynəlxalq standartlara tam cavab verir və dostlarımız çox məmnun olacaqlar. Həm bu yolun açılması ilə mən sizə qeyd edeyim ki, Naxçıvanda turizm üçün də çox böyük imkanlar var. Naxçıvan çox qədim bir ölkədir, qədim bir yurt yeridir. Təsəvvür eləyin ki, orada Nuhun qəbri var. Naxçıvana həm də Nuh çıxan deyirlər. Orada böyük yaylaqlı, dəmirli yaylağı var. Orada Dədə Qorqudda adı çəkilən Qapıçıq zirvəsi var. Yəni, qədim bir yurtdur. Orada Əsab-ı Kəhf var. Bəli. Və
Bunlar onu Naxçıvan'da millilik çok yüksek derecede korunur. Tarixi köklere bağlı bir yurt yeridir. Ve orada turizmin inkişafı için çok büyük perspektifler var. Ve bizim dostlarımız çok memnun olacaklar. Naxçıvan'ın tarixiyle gelip tanış olacaklar, Naxçıvan'ın iqtisadiyyatıyla tanış olacaklar, görmeli yerleriyle tanış olacaklar. Onlar Batabat'da olacaklar, Salvartı'da olacaklar, onlar olacak, Sakkarsu'da olacaklar. Duz dağı var orada. Bəli, duz yani, dağı var, malicevi əhəmiyyəti var. Hatta oranın təkcə duz dağı, Darı dağda şəfa bulağı var, yani. İsti suyu var. Bunlar hamısı dostlarımızda çok büyük memnunluk yaratacak. Mən hesab edirəm. Allah etməm. Deməli... Və düşmənlərimiz, düşmənlərimizə mesajdan siz dediniz. Mən siz qeyd edeyim ki, düşmənlərimizə o mesajı verdi ki, Naxçıvan bizim üçün çox böyük strateji əhəmiyyətə malik bir yurt yerimizdir. Naxçıvan qaladır. Naxçıvan düşmən qarşısında böyük bir sipərdir. Bilirsiniz ki, bir neçə məsələlər də orada açdı və düşmənlərimizə oradan mesaj göndərdi ki, əgər siz o revanş fikrinə düşsəz, onda təkcə Naxçıvan sizin öhdənizdən gələ bilər. Ona görə ki, Naxçıvanda 2018-ci ildən strateji nöqtələr, o cünnət əməliyyatı ilə bağlı bizim əlimizdədir və o strateji nöqtələrdən demək, Ermənistan Silahlı Qüvvələrinin bütün hərəkəti müşahidə oluna bilir. Ona görə də Prezident mesaj verdi ki, Naxçıvan bizim dövlətin yeni strategiyasına daxil olan bir məsələdir. Yəni. Naxçıvan qaladır, Naxçıvan inkişaf eləyəcək, Naxçıvan, mən sizə qeyd edeyim ki, Naxçıvanın inkişaf eləməsinin bir sıra səbəbləri var. O səbəblərin ən birincisi də odur ki, Naxçıvanda Heydər Əliyev işləyib və Heydər Əliyevin siyasi kursu, ideyaları orada indi də davam eləyir. Bir də ki, Allah bilməm, Naxçıvanı Zəngəzur dəhlizindən açılan böyük Türk qapısı da adlandırırlar da. Elə 44 günlük müharibənin nəticələrindən birinin reallaşması. Bəli. Yəni, Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla, ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaq da. Bunun Naxçıvanı iqtisadi gücünün artırılması, mühüm nəqliyyat qovşağının çevrilməsi baxımından əhəmiyyəti nədir? Şübhəsiz çox böyük əhəmiyyəti var. Mən hesab edirəm ki, gələcəkdə Naxçıvan azad iqtisadi zonaya çevrilə bilər. Və bu azad iqtisadi zona çevriləndən sonra bütün ölkələr Naxçıvandan bəhrələnə bilər. Naxçıvanın buna çox böyük perspektivi var. Və Cənab Prezidentin də Naxçıvana önəm verməsinin bir səbəbi də odur. Naxçıvanda demək olar ki, çox böyük strateji, iqtisadi cəhətdən çox böyük strateji nöqtələr var, strateji istehsal var. Yəni, bunlar hamısı əlavə olaraq Naxçıvan qovşaq olduğuna görə, müxtəlif ölkələrin gəlib getməsi üçün qovşaq olduğuna görə, Naxçıvandan bəhrələnəcəklər, həm də Naxçıvandan tranzit bir yol kimi istifadə eləyəcəklər. Naxçıvan iqtisadiyyatı da qalxacaq. İndin özündə Naxçıvan iqtisadiyyatı, mən deyim ki, dinamik inkişaf eləyir. Naxçıvanda, elə Cənab Prezident Naxçıvanda olarkən, yəni mayın 10-unda bir sıra obyektlərin açılışında iştirak elədi, istər heyvandarlıqla bağlı olsun, istər asan xidmətlə, dost xidməti ilə bağlı olan obyektlərin açılışında iştirak elədi və həmçinin, mən sizə deyim ki, həm də hərbi obyektlərin açılışında iştirak elədi. Bilirsiniz ki, hərbi hospitalın açılışında iştirak elədi, eyni zamanda hərbi aerodromun açılışında iştirak elədi, yeni uçuş emməz olağının açılışında iştirak elədi və Naxçıvanın azad iqtisadi zona olması perspektivdə mənə belə gəlir ki, çox böyük nailiyyətlərə səbəb olacaq həm Azərbaycan üçün, həm Naxçıvan üçün, həm də region ölkələri üçün çox böyük perspektivlər açacaq. Arif, Prezidentin Naxçıvan səfərindən sonra bilirəm ki, siz də Naxçıvanda olmuşsunuz. Bəli. Həm də bir Naxçıvanlı kimi. İstərdim ki, bu Batabat ərazisində Zəngəzur Milli Parkı yaradılıb. Həm bunun barədə danışaq, həm də ki, Prezidentin səfərindən sonra Naxçıvanda olmağınızın təəssüratlarını bölüşək. Təşəkkür edirəm. Bu bir təsadüf olsa da, ancaq məndə çox böyük bir məmnunluq yaratdı.
Mən doğma Naxçıvanı gəzdim və orada olan inkişaf, orada olan qanun qaydalar, milli adət ənənələrə sadiqlik mənə çox böyük, yəni məmnunluq yaratdı məndə və mənə ən çox məmnunluq yaradan da o siz qeyd elədiniz, Zəngəzur Milli Parkının yaradılmasıdır. Axı bizim perspektivdə belədir ki, biz istəyirik ki, qərbi, şərqi, Zəngəzuru birləşdirək. Və bu birləşmə elə yenə də Naxçıvandan başlayıb. Artıq Naxçıvanda, Batabədə ərazisində, Şahbuz rayonunda Zəngəzur Milli Parkı yaradılıb. Bir neçə ildə yaradılıb bu. Və bu Zəngəzur Milli Parkında olanda insan özünü elə Zəngəzurda hesab eləyir. Hesab eləyir ki, artıq biz elə qərbi, şərqi Zəngəzuru birləşdirmişik və biz Zəngəzurdayıq. Ona görə ki, o Batabatın o Zorbulağın yanında bir sərhəd var, Zorbulağın yuxarısında. O dağı aşandan sonra artıq Zəngəzurdur. Və bu Zəngəzuru biz Naxçıvanla, o Zəngəzuruna, bu Zəngəzuru ayırmırıq. Elə həmin Zəngəzurdur, Naxçıvanda olan Zəngəzurdur. Demək, artıq biz birləşdirmişik. Bu Zəngəzurları şərqi, qərbi Zəngəzuru birləşdirilmiş. Və bu yenə Naxçıvandan başlayıb. Və bunun da davamı gələcək. Və bu davamı gəlir. Sərhədlərlə bağlı məsələyə də istərdim toxunam. Ermənistanın hayküyü, yəni bu hayküyün səbəbləri nədir? Biraz da bu barədə danışaq. Bilirsiniz ki, indi sərhədlərin dəqiqləşdirilməsi prosesi gedir. Yəni delimitasiya və demarkasiya məsələləri aydınlaşdırılır. Və bu nədir? Mən istəyirəm buna biraz aydınlıq gətirim. Delimitasiya məsələsi sərhədlərin müəyyənləşməsidir. Xəritələr əsasında, müqavilələr əsasında sərhədlər müəyyənləşir. Bu delimitasiyadır. Demarkasiya müxtəlif nişan və əlamətlərə görə müvəqqəti olaraq o sərhədlərin qurulmasıdır. Xəttin çəkilməsidir, zolağın yaradılmasıdır. Müvəqqəti zolağın yaradılmasıdır. Və biz əlbəttə ki, Sovet dövründə bizim ərazilər ki vardı, Azərbaycan Respublikasının əraziləri, biz onları bərpa eləyirik. Onların həmi delimitasiyasını aparıq, həmi demarkasiyasını aparıq. Və bu proseslər də erməniləri narahat eləyir. Ona görə ki, ermənilər təkcə bizim Qarabağda torpaqlarımızı işğal eləməyib, həm də bizim sərhədlərimizə təcavüz eləyib. Bilirsiniz ki, BMT Təhlükəsizlik Şurasının 51-ci maddəsi var, sərhədlərin toxunulmazlığı məsələsi var. Və biz bu hüquqdan istifadə eləyib, BMT Təhlükəsizlik Şurasının 51-ci maddəsinin hüququndan istifadə eləyib, öz ərazimizin toxunulmazlığını və öz ərazimizin sərhədlərini müəyyənləşdirməliyik. Yeri gəlmişkən, Allah bilməm, 10 noyabr anlaşmasından sonra, həm də siz Ali Məhkəmənin mətbuat katibisiniz də, istərdim ki, bir hüquqi tərəflərini də danışaq. 10 noyabr anlaşmasından sonra Ermənistanın pozduğu qanun pozuntuları, yəni riayət əməl etmədikləri, bəli, hüquqi tərəfləri də istərdim danışaq. Şübhəsiz ki, Ermənistan hər dəfə qanunları pozub. İstər 44 günlük müharibə günlərində o qanunları pozdu. Hələ biz 30 ili demirik. Bəli, bizim mülkü əhaliyə hücum elədi, bizim mülkü insanları qırdı, bizim mülkü obyektlərimizə hücum elədi, insanların mülkiyyətinə çox böyük ziyan vurdu və 30 il ərzində vurduğu ziyanlar da milyardlarla ölçülür və sonraki hüquqi cəhətdən, beynəlxalq hüquqi cəhətdən yenə də o cinayət hərəkətlərini davam edir. Birinci, onun cinayət hərəkətlərinin birinci məsələn odur ki, o beynəlxalq hüquqa əməl eləmir və bizim sərhədlərimizin müəyyənləşməsinə mane olur. Bu, beynəlxalq hüquq çərçivəsindədir. Biz dediyim kimi, mən bayaq qeyd elədim, biz BMT Təhlükəsizlik Şurasının qətnaməsindən, məlum qərarlarından çıxış eləyərək biz bunları həyata keçirdirik. İkinci, onun qanunsuz hərəkətlər onunla bitmir. Qarabağın özündə, indinin özündə olar. Qanunsuz silahlı dəstələr saxlayırlar. Bu elə əslində yenə də beynəlxalq cinayətdir. Və eyni zamanda beynəlxalq miqyasda, mən sizə deyim ki, axtarışda olan və bizim axtarışımızda olan bəzi insanlara himayədarlıq eləyirlər. Bunların özü də cinayət sayılır. Mənə elə gəlir ki, bunlar hamısı araşdırılır, araşdırılacaq, biraz səbr eləmək lazımdır. Bizim dövlətimizin, bizim cənab prezidentin... Bizim başımız qalibiyyətdən sonraki uğurlarımıza qarışıb, planlarımıza qarışıb. Və
Ve biz bunların hamısının ötesinden geleceğiz. Tabii ki zamanla hamısı həll olacak. Şüphesiz olacak ve biz bunların hamısını hüquq müstəvisində, beynəlxalq hüquq müstəvisində həll edəcəyik. Təşəkkür edirəm gəldiyiniz üçün. Qeyd edim ki, studiyada qonağım Bakı Dövlət Universitetinin kafedra müdürü Profesör Allahverdi Məmmədli idi. Ve biz Allahverdi müəllimlə Cənab Prezidentin Naxçıvan Muxtar Respublikasına səfərindən danışdıq. Orada verilən mesajlardan danışdıq. Təşəkkür edirəm. Sağ olun, salamat qalın.